Dostlar, salam, sizi qazanxana ilə tanış etmək istəyirəm. Bu Prestij Parkdır və bu mənzilin sahəsi 140 kvadrat metrdir. Burada həm radiator var, həm isidilən döşəmə. Burada bizdə Imer qaz Zeus Superior içində boilerli olan bir qazandır. Altda görə bilərsiniz ki, soyuq su girişimiz var, isti su çıxışımız var və smart nasosla resirkulyasiyamız var. Bu artıq gediş və dönüşdür. Dönüşün üstündə geokamini filtri var və kondensat və yumşaldıcı üçün bura 32-lik kanalizasiya ilə xətt çəkmişik. Yeri gəlmişkən kanalizasiya bu şəkildə görsənir və davam eləyir. 32-lik kanalizasiya ilə orada da kondisioner drenajlarıdır. Yağış suyuna qoşulub. Həmçinin trap da var burada. Burada yumşaldıcı olacaq və soyuq su giriş qrupumuzdur. Üstündə ventil, filtr, təzyiq reduktoru, hidrozərbə amortisatoru, bypasslı, 3 kolballı filtr də var burada. Bu model qazan niyə görə seçilib? Çünki burada iki hamam otağı var və fasiləsiz, komfortlu isti su əldə etmək üçün mütləq bura boiler lazımdır. Bu modelin içində 55 litrlik paslanmaz poladdan və misdən olan istilik dəyişdiricili boiler var. Resirkulyasiya sayəsində də isti su hamamlara dərhal çatacaq, həm komfort olacaq, adam əsəbləşməyəcək ki, isti su gec gəlir, həm də suyun israfçılığı azalacaq. Yəni isti suyu gözləmək üçün biz bir qədər suyu buraxmış oluruq. Bu su da hədər yerə atılmış su olur. Gözləyirik ki, isti su gəlsin, amma bu sistemdən isti su dərhal gələcək. Həm insanların əsəbləri yerində qalacaq, həm də ki, isti su israfına yol açılmayacaq. Yəni bu qədər dostlar.